Birinci Qarabağ müharibəsi dövründə itkin düşmüş şəxslərlə bağlı işlər davam edir. Ermənistanın Azərbaycana qarşı törətdiyi cinayətlər haqqında materiallar hazırlanıb, bütün faktlar sənədləşdirilib. Türkiyədə səfərdə olan Baş prokuror Kamran Əliyev bu barədə məlumat verib. Onun sözlərinə görə bu prosesdə Azərbaycana kömək göstərəcək ölkələr də var. Artıq bəzi belə deyək də 55 deməli belə şəxsi müəyyən olunubdu, və bilirsiniz ki, eyni zamanda Başlıbeldə, Kəlbəcərdə və digər yerlərdə də artıq o məzarlar aşkarlanır və ikinci Qarabağ müharibəsindən də bilirsiniz ki, bizim bu günə 7 deməli itkin düşənlərimiz var. O sahədə də bizim işlərimiz davam etdirilir və təbii ki, ölkə rəhbəri tərəfindən də qarşımızda vəzifə qoyulubsa, biz çalışacağıq ki, həm birinci Qarabağ müharibəsi, həm ikinci Qarabağ itkin düşənlərin hər biri tapılsın və öz yaxınlarına, öz ailələrinə qaytarılsınlar. Bununla biz müxtəlif dövlət qurumlarından da, müxtəlif ölkələrlə də o cümlədən açıq deyim ki, həm Türkiyə tərəfindən əməkdaşlıq edirik, xüsusən Rusiya tərəfindən bu barədə biz əməkdaşlıq Rusiyanın baş prokurorla razılığa gəlmişik ki, birinci Qarabağ müharibəsi və itkin düşənlərlə bağlı onlar da bizə yardım göstərirlər.